bu cür idmançılar yani, değerlendirmelidir. Ve növbəti döyüş bizdə olacaq indi. Assalamualaikum, меня зовут Юсуп Авельшан. Я представляю бойцовский клуб Warriors Team. Мой тренер Акшим Бабаев. 24 числа приходите на бой. Устроим хорошее зрелище. Победа будет за мной. Elşan Yusubov. Biz onu indi ekranda görürük. Elşan Yusubov 20 yaşı var. Hal-hazırda 2-0 rekordu saxlayır. Ve 12-cü de biz gene görürük Ali Guliyev'i. Yeniden Warriors komandası ya. Bəli, bəli. Artık bir döyüşçü vuruşub Elhan Həsənov ve mən sən deyim, hələ ki belə bir döyüş olmayıb bu akşam. Edvin Abbasov Elhan Həsənov'a karşı çok maraqlı karşı durmaydı. Çok baxımlıydı. Bəli. Didmançının ikisi de axıracan vuruşurdular ve biz həqiqətən görmüşük didmançıların necə axıra qədər getmək qələbə üçün mübarizlik. Bəli. Bəli. Bu çox böyük bir şeydir. Bu böyük bir faktordur və ümumiyyətlə bu cür nüanslara tamaşaçılar mütləq fikir verirlər və belə şeyləri sevirlər. Çünki bu idman növlərinin əsas belə deyə də bazası budur. Yəni döyüşçülər öz ürəyini, öz cəsarətini göstərirlər. Elşan Yusubov, Göykünc idmançısı və onun rəqibi İlham İsrafilov indi ringə qarşı gələcək. Hər ikisi gəncdir. Bu deməkdir ki, yəni çalışacaqlar özlərini doğrultmaq üçün baxımlı, maraqlı bir şeylə göstərməyə. Bəli, əlbəttə ki, onlar üçün fürsət. Mən İlham İsrafilov, Qəbələ Olimpiya Döyüş Klubunun təmsilçisi, 24 oktyabr inşallah Qəbələ. Və beləliklə İlham İsrafilovun təqdimat videonu biz izlədik. Artıq bu gənc idmançı, 18 yaşı var cəmi bu idmançının, amma hal-hazırda aktiv 2-1 peşəkar rekordu saxlayır və bu onun artıq 4-cü peşəkar döyüşü olacaq. Maraqlıdır, necə hazırlaşıb bu döyüşə? Təcrübəsi də var, ikisi də idmançılar, debütant deyirlər və artıq 3 və 2 döyüş keçirdiblər. İlham İsrafilov 18 yaşına baxmayaraq artıq öz sözünü peşəkar arenada deyir. Maraqlıdır, biz maraqlı döyüşün döyüşü gözləyirik və ümid edirik ki, hər iki döyüşçü öz güclü tərəflərini nümayiş etdirəcəklər. Bəli, mən bilirəm ki, idmançıların ikisi də universal idmançılardır, həm partıda yaxşı vuruşurlar, həm də ayaq üstə. Elşan ümumiyyətlə 10 məşqi deyinəyə görə universal döyüşçüdür və onun gələcək haqqında ancaq yaxşılıq gözləyir və yaxşılıq inanırıq ki, biz Elşanı inşallah gələcəkdə yüksək səviyyədə görə bilərik. Amma İlham İsrafilov da öz sözünü deyə bilər bu döyüşdə. İlham İsrafilov Şəmkirdən gəlib, biz bütün regionlardan döyüşləri yığmışıq, onlara şərait yaratmışıq və istəyərdik ki, gələcədə belə olsun, bütün hər kəsdə fürsət olsun vuruşmağa.
hər bir regionda idman inkişaf eləsə bu həqiqətən də çox böyük bir boom olacaq bizim ümumi idman üçün, Azərbaycanın inkişafı üçün. Və indi ağır logikdan başlayır Elşən Yusubov. Bu rəqibindən daha hündürdür. Bəli, üstünlüyü var. Amma rəqibin əlləri də uzundur, məsələn fikir ver, reach advantage. Bəli. Döyüşçülərin ikisi də özünü çox sərbəst aparırlar və yoxlayırlar, amma artıq ikinci dəfə ayaqla zərbə indirir Yusubov. Və indi ringi idarə edən məhz o da. Bu boşluğuna zərbə getdi, high kick. Qabaq əlinə pasivdir Elşən Yusubov, o qabaq əlinə daha çox zərbə atsa, o rəqibini həm kontrol edərdi, həm də xal yığardı. Yenə high kick vurur boşluğuna, amma İlham Israfilov hələ ki belə nəticəli olan hərəkəti eləməyib. Sən fikir ver, hələ ki gözləyir öz vaxtını. Hələ ki rəqibini hiss eləməyib. Bəli. Bir dənə də low kick buraxıb İlham Israfilov. Mənim marağımda onun döyüş planı necə olmuşdu, necə plan qurublar. Və bu takedown. Takedown müdafiəni yaxşı elədi İlham Israfilov və imkan vermədi, amma dizlə ağır zərbə keçirir. Çox ağır zərbə buraxdı İlham. Və artıq yıxmaq çalışır, yes. Və İlham Israfilov takedown eləməyə çalışır və artıq döyüş keçdi partera. Bu isə İlham İsrafilova daha çox sərf eləyir, nəinki Elşən Yusubova. Bəli, artıq butterfly guard və full və full guarda keçir Elşən Yusubov. İlham İsrafilov bu pozisiyanı saxlayır və onun üçün bu pozisiyaya üstünlük verir. Amma əgər Elşən Yusubovun parterda hərəkətlər yüksək səviyyədədirsə, çox təhlükəli bir vəziyyət yarana bilər və biz indi görürük ki, İlham İsrafilov artıq ayağa durub və parterda döyüşü davam eləmək istəmədi. Baxmayaraq ki, yerdədir. Elşən Yusubov o ayaqlarla aktiv işləyir, imkan vermir ki, rəqib ona yaxınlaşsın. Bəli, təhlükəli bayaq zərbə endirmişdi, az qalıb dəymişdi İlhama. Bu da zərbə dəyir İlham Yusubov və üç bucaq və keçirir. Fənnə keçir. Çox təhlükəli momentdir. Təhlükəli momentdir İlham üçün. İsrafil olsun. Bəli. Və yerə çırpır rəqibini, amma bu bir nəticə vermir. Çox bərk yapışır Elşən. Bu rəqibin əlini tam olaraq kontrol eləyir, imkan verir. Və biz görürük ki, Elşan Parter oyunu çox yüksək səviyyədədir və artıq fənə keçdi və İlham İsrafilov çox pis vəziyyətdədir. Burada indi submission eləyə bilər armbar. Biz yaxşı bilmirik burada nə baş verir, amma ki çox pis vəziyyətdədir İlham İsrafilov. Yusuf isə bərk tutub onu. Çox bərk saxlayıb və buraxma fikri yoxdur. Həm də qıfı bağlayıb, artıq oradan çıxmaq çox çətin olacaq. Fikir ver, əlindən necə yapışır Elşən Yusubov. Artıq üç bıçaq da bağlamağa çalışır, amma İlham İsrafilov öz müdafiəni göstərir və artıq... Pozisiya dəyişir. Bəli, ritm dəyişdi, amma Yusubov yaxşı mövqəni tuta bildi bu hərəkətlərdən sonra. Onun heyrinədir. Baxmayaraq ki, fən alınmadı, amma artıq side kontrola keçdi Elşən Yusubov və full mount-a keçməyə çalışır. Alınmır, indi isə dəzdən çox götürür. Pis vəziyyət yaranır İlham İsrafilov üçün. Çox ağır, çox ağır bir vəziyyətdir. Boğazını götürüb Elşən. Bəli. Amma çalışır, İlham çalışır çıxmağa. İlham peşəkarcasına müdafiə olunur bu addımlardan, amma ki Elşən yaxşı tutdu onu. Bir dənə fikir ver, qıfıl da bağlayıb çətin çıxmaq bu vəziyyətdən. Üç bıçaqdır. Çox ağırdır, artıq biz görürük ki İlham İsrafilov yorulub. Ağır nəfəs alır. Bəli, bu çox təhlükəlidir və boğula bilər, amma İlham İsrafilov dözür. Öz ruhunu göstərir İlham İsrafilov. Biz görürük ki, Elşən Yusubov axıracan yerinə yetirə bilmir fənləri və full mount, half. Və ayaq üstə dururlar, bacarır. İlham İsrafilov o həmin vəziyyətdən çıxmağa bacarır. Və İlham İsrafilov yenə ayaq üstə durur və çox maraqlı qarşı durmanı biz müşahidə edirik burada. Fikir verdinsə nə qədər fən eləməyə çalışdı Elşən Yusubov, amma ki axırda İlham bütün fənlərdən çıxdı. Nə qədər güc sərf elədi Elşən Yusubov, amma
İlham yenə də sağ qalmağı bacardı, belə də bu qasırğanı yaşaya bildi. Çox maraqlı raunddur. Mənə indi maraqlı olacaq. Necə Elşən Yusubov ikinci raunda çıxacaq? Çünki o çox yorulub. Hətta Narto çox. Çox yorulub. Mən onu dəqiq deyə bilmərəm, amma ki gücünü çox sərf eləyib. Bacarmadı. 2-3 dəfə onun fürsəti var idi onu boğmaq ya da əlini qırmaq, amma ki alınmadı. İlham İsrafil həqiqətən peşəkarcasına özünü müdafiə eləmişdi və hətta axırıncı momentlərdə full qarda çıxdı. Bəli. Artıq saniyələr qalıb və döyüşçülər ikinci raundda vuruşmağa başlayacaqlar. Görə İlham İsrafilov döyüşü öz tərəfinə keçirə biləcəkmi ya yox? Çünki vəziyyət çox ağırdır, çox yorulub. Onun məşqi Fuad Musayev maraqlıdır, ona nə tapşırıqlar verdi? Çünki birinci raund onun xeyrinə 100% deyil. Və ikinci raundu biz izləyirik. Yenidən Elşən Yusubov hücuma keçir. Belə yavaş low kickləri vurur, yoxlayır idmançını. Hop, İlham İsrafilov çalışır cavab qaytarmağa, bəli. Məncə bu addımlar submission eləməyə təsir eləyəcək Yusufa. Bir mənalı. Çünki çox güc sərf eləyib. Amma görürsün, bir də low kickləri çox buraxır İlham İsrafilov. Heç elə bir ki təsir eləmirlər ona, amma o axırda pis olacaq. Sadəcə taqəti yoxdur bu zərbələrdən yayınmağa, çox ağırdır. Bilsin necə, o zərbələri logik endirəndə Yusubov, İsrafilov göstərməlidir ki, olmaz, təhlükəlidir və vurmalıdır, cavab verməlidir. Amma bəli, cavab qaytarılmır, ona görə Elşən dərhalı logikləri vurur, fürsət olan kimi. Çünki görür ki, cavab yoxdur. Yenə də qabaq əl işləmir Elşənin, o bacardığı qədər spinning vurmağa çalışıb dəyib biraz, bəli, amma ki düz çatdırmayıb onu. Çatdırsaydı çox təhlükəli olardı. Təhlükəli bir momenti görəcəkdik. Biz görürük artıq ki İlhamın sürəti çox aşağı düşüb və o onun işləri belə də getdikcə çətinləşir. Ona lazımdır bir şey fikirləşmək, bir çıxış yolu tapmaq. Çünki rəqib çox çətin rəqibdir. Yəni bu rəqibə bir şey. Mən nəyə fikir verdim? Həqiqətən İlham Musayev elə bilir ki, bilmir nəyləsin bu rəqibə. Sən bir verdin. Bəli. İlham İsrafilov aslan nakdaundadır. Zərbə endirdi və nakdaunu saldı. Və bundan istifadə etmək lazımdır. Bu son şansıdır İlhamın döyüş öz tərəfinə çevirməyin. Bəli, tələsmək olmaz. Möhtəşəm bir zərbə endirdi İlham İsrafilov. Heç gözləmirdi. Amma özünü deyəsən pis vəziyyətə sala bilər bu döyüşdə. Tələsmək olmaz, tələsmək olmaz. İlham İsrafilov pis vəziyyətə düşür üç bıçağa. Elşən Yusubov baxmır ki, nakdauna keçdi, özünü itirmədi və artıq üç bıçaq. Bəli, bu da son. Bu necə qayıdışdı? Bu bəyəkçi döyüşməyə hatırlatı Fərid Mirzabekovla digər döyüşdü. Bəli. Orada da Fərhad Mahmudov, bəli, nakdauna salmışdı və bir müddətdən sonra yəni rəqib oldu. Vay, bu necə də maraqlı döyüş oldu. Upset, hardasa upset. Həqiqətən dəhşətli zərbə buraxdı. Yaxın idi, bir addımlıqda qayıda bildi. Yaxşı bir qayıdış oldu. Bu yaxşı qələbədir Elşən üçün, amma İlham bir addımlıqda idi ki, bu döyüşü öz tərəfinə çevirə bilsin. Tələsmək olmaz. Ona görə deyirəm, tələsmək olmaz. Heç vaxt. Çox ağır zərbə idi, çox. Maraqlı oldu həqiqətən. İlham İsrafilov gözləyirdi, axırda da öz istədiyini elədi, təəssüf ki, axıra qədər çatdıra bilmədi. Və artıq rəsmi qərarı biz eşidəcəyik və keçirik biz co-main döyüşə, gecənin birinci əsas döyüşünə. Son iki döyüşümüz qalıb bu axşamı. Doğrudan da turnir çox yaxşı səviyyədə keçirilib və paralar yaxşı seçiliblər. Çünki çox rəqabətli döyüşlər görürüz. Çünki matchmaker yaxşı elədi hər şey. Əlbəttə, biz bu matchmaker-a öz təşəkkürümüzü bildiririk.
Elşan Yusupov öz qələbəsinə qədər. Mən deyim, İlham İsrafilov da çox yaxşı özünü göstərdi və ona mütləq gələcəkdə şans vermək lazımdır. Mütləq. Yaxşı Elşan Yusupov isə özünü itirmədi və axıracan vuruşdu. Bu da nəticə. Akşın Babayev yaxşı qazlaşdırdı onları.